Yol nişanlarını düzgün hərəkətlə öyrənək. Yol nişanları haqqında Ərşad müəllimin hazırladığı məlumatı nəzərinizə çatdırıram. Yol nişanlarını öyrədən rubrikanı Azparking təqdim edir. Bu rubrikamızda 2 xəbərdarlıq nişanı, 1.1 şlaqbaumlu dəmir yol keçidi və 1.2 şlaqbaumsuz dəmir yol keçidi nişanlarının mənasını izah edəcəyik. Dəmir yol keçidi yolun ən təhlükəli sahələrindən biri olduğundan belə keçidə yaxınlaşma barədə xəbərdarlıq edən bir neçə nişan var. 1.1 şlaqbaumlu dəmir yol keçidi nişanı şlaqbaumla təşkil edilən şlaqbaumun növündən asılı olmayaraq. 1.2 şlaqbaumsuz dəmir yol keçidi isə şlaqbaumla təchiz edilməyən dəmir yol keçidlərinə yaxınlaşma barədə hərəkət iştirakçılarını xəbərdar edir. Bu nişanlardan hər hansı birini görən sürücü qaydaların dəmir yol keçidində hərəkətlə bağlı bütün tələblərinə riayət etməyə, xüsusən də keçidi təhlükəsiz və qaydalar çərçivəsində keçməyə hazır olmalıdır. Bu nişanlar yaşayış məntəqələrindən kənar yollarda dəmir yol keçidindən 150-300 metr qabaqda, yaşayış məntəqələrində isə keçiddən 50-100 metr qabaqda qoyulur. Əksər xəbərdarlıq nişanlarından fərqli olaraq 1.1 və 1.2 nişanları təkrarlana bilər və belə halda ikinci nişan dəmir yol keçidinə azı 50 metr qalmış quraşdırılmalıdır. Yol nişanlarını öyrədən rubrikanı Azparking təqdim etdi. Dostlar, Azparkingdən nəzərinizə çatdırmaq istəyirəm ki, bazar günləri parklanma tamamilə ödənişsizdir. Həftənin digər günlərində isə saat 22-dən 07:00-a qədər parklanma üçün ödəniş tələb olunmur. Bu müddətdə məntəqələrin doluluq vəziyyətin düzgün görünməsi üçün vaxt açmağınız tövsiyə olunur. Azparking şirkəti mobil tətbiq və ağıllı parklanma həllərindən istifadəçilərə vaxt qazandırır, sürətli və təhlükəsiz xidmət göstərir və məqsəd ondan ibarət ki, ənənəvi parklanmanı rəqəmsal platformaya daşıyırlar. Şəhərdə nizamlı müasir parklanma mədəniyyəti yaradırlar. Azparking rahatlığın yollara tətbiqidir.